Bugün Azərbaycan polisinin yaranmasından 104 il ötür. Ümummilli lider Heydər Əliyevin 24 may 1998-ci ildə imzaladığı fərmana əsasən 1918-ci ildə Azərbaycan Demokratik Respublikası Daxili İşlər Nazirliyinin tərkibində ilk polis orqanlarının təsis edildiyi gün 2 iyul Azərbaycan polisi günü elan edilib. Hər zaman bizim təhlükəsizliyimizi təmin edən Azərbaycan polisi 104 yaşın mübarək. Bu şərəfli peşənin nümayəndələrinin fəaliyyətinə qısa nəzər salaq. Yanğın, sel, daşqın zamanı vətəndaşların ilk köməyinə çatan məhz Azərbaycan polisi olur. Alovların cəngindən körpəni, ananı, yaşlı insanları xilas edərkən, hətta öz həyatlarını belə təhlükəyə atmaqdan çəkinmirlər. Belə faktlar kifayət qədərdir. Vətəndaşların rahat və təhlükəsiz şəkildə yaşamasını təmin edən Azərbaycan polisi, ölkədə ictimai asayişin qorunmasında, təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatların keçirilməsində daim yüksək peşəkarlıq nümayiş etdirib. Prezident Ali Başkomandan İlham Əliyevin həyata keçirdiyi hər tərəfli islahatlar çərçivəsində daxili işlər orqanlarının da müasirləşməsi üçün bütün lazımı tədbirlər görülüb. Polislərin fəaliyyətinin beynəlxalq standartlara uyğunlaşdırılması, maddi texniki təminat, o cümlədən ən müasir texnologiyalarla təsisat yüksək səviyyəyə çatdırılıb. Polislərin sosial məişət şəraitinin daha da yaxşılaşdırılmasına, xidməti vəzifələrini layiqincə yerinə yetirən əməkdaşların mükafatlandırılmasına xüsusi diqqət yetirilir. Dağlıq Qarabağa iddia başlayanda ön cərgədə polis idi. Polis idi döşünü irəliyə verən, polis idi vuruşan. O vaxt ordu yoxdu, ordu hissələrdə yoxdu, polis idi. Minə yaxın polis işçi torpaqların müdafiəsi uğrunda Qarabağda şəhid olublar. Azərbaycan polisi 1-ci Qarabağ müharibəsində olduğu kimi, vətən müharibəsində də ön cəbhədə fədakarlıq və qəhrəmanlıq nümunəsi göstərdi. 44 günlük vətən müharibəsində daxili qoşunların şəxsi heyətindən 66 nəfər şəhid oldu. 346 hərbi qulluqçu yaralandı. Prezident Ali Başkomandan İlham Əliyevin sərəncamları ilə tarixi, əzəli torpaqlarımızın işğaldan azad olunması uğrunda qəhrəmancasına döyüşən daxili qoşunların 1690 əməkdaşı müxtəlif orden və medallara, 4 nəfərsə Vətən Müharibəsi qəhrəmanı adına layiq görüldü. Bu şərəfli peşənin nümayəndələri sırasında yalnız kişilər deyil, Azərbaycanın igid qadınları da yer alır. Hüquq mühafizə orqanlarına çalışmaq uşaqlıqdan arzum olubdur. Bizim qadın əməkdaşlar var ki, kişi polis əməkdaşları ilə çin-çinə xidmət edirlər. Yəni o qadın həqiqətən zərif məxluqdur, ancaq zəif deyil. Bütün polis əməkdaşlarını peşə bayramı münasibətilə təbrik edirəm, onlara xidmətlərində uğurlar arzu edirəm. Azərbaycan polisinin fədakarlığını pandemiyada da gördük. Koronavirusla mübarizədə Azərbaycan polisi üzərinə düşən öhdəlikləri ən yüksək səviyyədə yerinə yetirdi. Vətəndaşların sağlamlığının qorunması üçün gecə-gündüz yorulmadan xidmət apardı. Heç kimdə şübhə yoxdur ki, milli maraqları dövlətçilik mənafiələrini daima uca tutan polislərimiz hər birimizin təhlükəsizliyinin, ictimai asayişin qorunmasına bundan sonra da töhfələr verəcək. İşğaldan azad edilmiş torpaqlarımızın hər bir qarışında Qarabağda, Şuşada, Zəngilan, Ağdamda, Füzuli və Qubadlıda, Kəlbəcərdə xidmət aparan Azərbaycan polisi 104 yaşın mübarək. Zümrüd Tahir qızı İsmail Əmirli, ATV Xəbər.